Browserin bəzi parametrlərini dəyişdirmək üçün Xidmət Tools menyusundakı İnternetin parametrləri Internet Options əmrini seçin. Açılan eyni adlı dialog pəncərəsində əsas parametrləri dəyişdirmək olar. Ümumi General səhifəsinə baxaq. Faylları ləğv etmək Delete Files düyməsini basmaqla siz web səhifələrə baxılan zaman xüsusi müvəqqəti internet faylları Temporary Internet Files qovluğunda saxlanmış faylları silə bilərsiniz. Bu əməliyyat səhifələrin yüklənmə sürətini artırır. Biz browserin işə salınması zamanı avtomatik yüklənən Start səhifə barəsində sizə məlumat vermişdik. İstənilən hər hansı bir səhifəni browserin start səhifəsi kimi qeyd etmək olar. Ünvan sətrinə www.intel.com yazın. Tətbiq Apply düyməsini, sonra OK düyməsini basın. Nəticədə hər dəfə browser işə salınanda Intel kampaniyasının səhifəsi yüklənəcək. İnternetin parametrləri pəncərəsini bir daha açın. Ümumi General səhifəsində Rəng Colors düyməsini basın. Açılan pəncərədə əlaqələrin rənglərini dəyişə bilərsiniz. Browserlərin çoxu baxılmış səhifələri cache adlanan yaddaş sahəsində saxlayır. Belə səhifələrə təkrar müraciət ediləndə browser onları şəbəkədən yox, cache yaddaşdan yükləyir. Cache yaddaşla işləmə parametrlərini dəyişdirməklə yükləmə sürətini artırmaq olar. Ümumi General səhifəsində internetin müvəqqəti faylları Temporary Internet Files sahəsində sazlama Settings düyməsini basın. Diskdə istifadə üçün ayrılmış sahə Amount of Disk Space to Use parametrlərini dəyişmək üçün mouse-un düyməsini basın və buraxmadan parametrlərin düyməsini sağa sürüyün. Cache yaddaş üçün nə qədər çox yer ayrılsa, bir o qədər çox səhifə burada saxlana bilər. Təsdiq üçün OK düyməsini basın.